Salamlar göndərdim doğma kəndimə. İsti könüllərdən əleyki gəldi. Soyuq ürəkləri isidənmədi. Duyğulu qəlblərdən ləbbeyki gəldi. Sınıq qayıtsan da, sağ ol salamım. Vallah mən dözməzdim sən dözənlərə. Şikayət naməsi düşdü yadıma. Dedim Füzuliyə rəhmət minkərə. Yaxşını yamandan ayıra bilməz. Daim ağ kətanda qara gəzənlər. Rüşvət deyil deyə almaz salamı. Hər gördüyü işdə para gəzənlər. Allahın olsa da salam həyatda. Sən onu bil kimə verirsən anar. Yoxsa əqidəsi, yoxsa şərəfi. Verdiyin salamı dihardan qanar. Verdiyin salamı dihardan qanar.